Sertifikasiya imtihanına hazırlıq təlimləri və sınaq imtihanlarının fərdi qaydada keçirilməsinə yenidən start verilir. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Nazirlər Kabinetinin dünyada yayılmış koronavirusla mübarizə çərçivəsində qəbul etdiyi qərara əsasən Azərbaycan Respublikasında xüsusi karantin rejimi elan edilib. Eyni zamanda Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına əsasən 04/2020-ci il tarixindən məhdudiyyətlərin bir qisminin yumşaldılmasına qərar verilib. Bununla Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonundakı tibb işçiləri fərdi formada gün ərzində 5 nəfərdən artıq olmayaraq sınaq imtihanlarına və hazırlıq təlimlərinə cəlb edilə bilərlər. Həmçinin həmin ərazilərdəki tibb işçiləri eyni qaydada könüllü olaraq sertifikasiya imtihanlarında iştirak edə bilərlər.